2024-2025 tədris ilində birinci siniflərə elektron qeydiyyat prosesində yenilik tətbiq ediləcək. Elektron qeydiyyat prosesində ərazi prinsipi tətbiq olunan ümumi təhsil müəssisələrinin əhatə dairəsi genişləndirilərək və ilk növbədə məktəbin yerləşdiyi mikro ərazidə yaşayanlar sənəd verə biləcək. Yaşadığı və qeydiyyatda olduğu ünvan fərqli olan ailələr hara müraciət etməli olacaq? Baxaq. Ərazi prinsipi tətbiq olunan məktəblərdə ilk növbədə həmin təhsil müəssisələrinin mikro ərazisində daimi qeydiyyatda olan vətəndaşlar övladlarını elektron sistem vasitəsilə qeydiyyatdan keçirə biləcəklər. Yeniliklərin əsas məqsədi süni şagird sıxlığının qarşısının alınması, uşaqların məktəbə qeydiyyatı prosesinin sadələşdirilməsi və vətəndaş müraciətlərinin cavablandırılmasında daha çevik mexanizmin yaradılmasından ibarətdir. Vətəndaşlarımızdan xahiş edirik ki, həmin elanda qeyd edilmiş dislokasiyalara daxil olaraq öz ünvanlarına bir daha dəqiqləşmələr aparlar. Əgər ünvanları yoxdursa və yaxud da ki, məktəbləri bu ünvana yaxın deyil, digər məktəbə yaxındırsa, bununla bağlı dislokasiya.baku.gov.az elektron post ünvanına, eyni zamanda 5, 6, 7 sayılı asan xidmətlərdə fəaliyyət göstərən təhsil xidmətləri bölmələrinə müraciət edə bilərlər. Əgər hər hansı bir sualları olarsa, Bakı Şəhər Təhsil İdarəsinin 146-1 çağrı mərkəzinə müraciət edərək ətraflı məlumat ala bilərlər. Belə bir məqamda sual yaranır. Yaşadığı və qeydiyyatda olduğu ünvanı fərqli olan ailələr hara müraciət etməlidir? Əgər kirayə müqaviləsi və yaxud da ki, müvəqqəti və yaxud da daimi yaşaması ilə bağlı hər hansı bir sənəd varsa, həmin sənədlə də müraciət edib həmin məktəbdə övladını belə deyim də üstünlük hüququ olaraq tanıtdıra bilər. Sistemin əks əlaqə bölməsi var. Əks əlaqə bölməsindən həmin sənədlər yüklənilir və onu bizim əməkdaşlar bir-bir hamısı detallı şəkildə araşdırılır və əks əlaqə bölməsinə cavab olaraq həmin vətəndaşın əgər kirayə müqaviləsi qeyd olunan məktəbin ərazisindədirsə, o zaman həmin müraciət müsbət qəbul edilir. Yeniliyin tətbiqi zamanı daimi qeydiyyatı olmayan vətəndaşlar da nəzərə alınıb. Daimi qeydiyyatı olmayan valideynlərə şagird sıxlığı olmayan məktəbləri seçmək imkanı yaradılacaq. Eyni zamanda ərazi prinsipinin müddəti bitdikdən sonra həmin şəxslər istənilən məktəbə sənəd təqdim edə bilərlər. Qeyd edək ki, ümumi təhsil məktəblərinin birinci siniflərinə şagird qəbulu elan olunduqdan sonra əvvəlcə elektron sistemdə qeydiyyat, daha sonra isə məktəb seçimi prosesi aktivləşdirilir. Sənan Bəhrəmli, Rahil Bəhlulzadə, ATV Xəbər.